Hər vaxtınız xeyir olsun. Azərbaycanın xarici mühacirət bir qayda olaraq qonşu ölkələr nisbətən daha az olub. Lakin son zamanlar bu göstəricilər dəyişməkdədir. Məsələn, 2013-cü ildə Azərbaycandan xarici gedənlərin sayı təqribən 2300 nəfər idisə, bu ilin hələ başa çatmamış 9 ayı ərzində Azərbaycandan yalnız qaçqın statusu üçün müraciət edənlərin sayı 2540 nəfər olub. Bu, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığından aldığımız məlumatdır. Maraqlıdır ki, yalnız bir ay ərzində rekord rəqəm bu ilin avqust ayına təsadüf edir ki, 647 nəfər bu ilin avqust ayında xarici ölkələrdə qaçqın statusu üçün müraciət edib. Mən düşünürəm, görəsən, nə baş verməli idi ki, avqust ayında birdən-birə belə böyük sayda insan Azərbaycanı tərk etsə. Bəlkə bu yul ayında qonşu Türkiyədə baş verən dövlət çevrilişi olub. Ondan sonra Azərbaycanda baş verən hadisələr və növbəti casus, kəşfiyyatçı ovu, fətullahçı ovu və s. bu cür hadisələr təkən verə bilərdi. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının məlumatı əslində Azərbaycandan olan mühacirəti bütün reallığı ilə əks etdirmir. Çünki bu yalnız qaçqınlara aiddir. Qeyri-qaçqın statusu ilə, məsələn, oxumaq üçün, yaxud işləmək üçün, ümumiyyətlə, qeyri-mühacirət vizası ilə Azərbaycanı tərk edən, lakin təəssüf ki, Azərbaycana heç vaxt qayıtmayan Azərbaycanlıların sayı əslində bundan qat-qat daha çoxdur. Nə baş verir? Problem nədir və Azərbaycandan olan bu beyin axının arxasında nə dayanır? Bizim ilk qonağımız Azərbaycanda miqrasiya məsələləri ilə məşğul olan Azərbaycan Miqrasiya Mərkəzinin keçmiş rəhbəri, hazırda özü də ən çox siyasi mühacirətin yer aldığı ölkədə Almaniyada yaşayan Əlifsəd Əliyevdir. Son vaxtlar, xüsusilə 2014-cü ildən sonra Azərbaycandan sanki növbəti bir miqrasiya dalğası başlandı və maraqlıdır ki, bu dalğanın nümayəndələri, belə deyək, daha çox iqtisadi deyil, məhz siyasi yaxud digər səbəblərdən ölkəni tərk edənlər oldu və hətta bu cür belələrinə məişətdə beyin axını, beyinlər adlandırırlar. Siz özünüz bu təsiratı bölüşürsünüzmü və statistikadan alınan rəqəmlər, bu göstəricilər həqiqətən də bu təsiratın doğru olduğunu sübut edirmi? Dünən Avropa Azərbaycanlılarının ikinci konferansı Frankfurt şəhərində keçirilirdi, Almaniyanın Frankfurt şəhərində keçirilirdi və mən o tədbirin iştirakçılarından və təşkilatçılarından biri idim. Bilirsiniz, nə qədər istedadlı gənclər var idi orada. Bakı Dövlət Universitetinin müəllimləri, Avropa məktəblərinin Azərbaycanda yəni bağlanmış, deyək ki, müxtəlif adamlarla bağlanmış məktəblərin müəllimləri, elmi dərəcəsi olan və yaxud da elmi dərəcəsi olmayan insanlar iştirak edirdi. Və mənim ilk dəfə olaraq, mən çox sevindim həmin tədbirə belə istedadlı Azərbaycan gənclərinin atılmasına görə. Amma çox təəssüf etdim ki, Azərbaycan bu cür gənclərinə sahib çıxa bilmir. Təsəvvür edirsiniz, vəziyyət necədir? Azərbaycan dövlət olaraq mənə orta təhsil verib, ali təhsil verib və mən ən enerjili vaxtımda, 41 yaşımda, mən 41 yaşıma qədər Azərbaycan məni yetişdirib. 41 yaşımda Azərbaycan mənə dedi ki, sən mənə lazım deyilsən. Və 41 yaşından sonra mən Azərbaycana yox, beynəlxalq təşkilatlara, başqa ölkələrin müxtəlif idarələrinə və bu gün də Almaniya üçün çalışıram. Əlifsət müəllim, üzr istəyirəm, mən sizin sözünüzü kəsdiyimə görə, amma eyni zamanda mən statistika baxıram və görürəm ki, hər il Azərbaycandan mühacirət olsa da ölkəyə emigrasiya edənlər də var, yəni ölkəyə gələnlər də var və onların sayı gedənlərdən daha çoxdur. Hər halda mən rəqəmləri deyirəm, mən bu adamların kim olduğunu bilmirəm, nə üçün Azərbaycana gəldiklərini bilmirəm, amma sadəcə olaraq statistika rəqəmlərə əgər biz baxarıqsa, yəni sizcə həqiqətən də gedənlərin yeri boş qalırmı? Heç vaxt Azərbaycanda rəqəmlər gerçəkliyi əks etdirməyib. 70-ci illərin, 60-cı illərin indi hər gün mətbuatda səslənən, sosial şəbəkələrlə olaraq tənqid edilən təxminən pambıq yığımını xatırladır mənə. Bu reallıqdan çox uzaq bir şeydir.
Yəni gələnlərin sayı siz də bilirsiniz ki, burada yüksək olmayıb. Gələnlər Azərbaycan Respublikasına gələnlər etnik mənşəyinə görə Azərbaycanlı olanlardır. Gürcistan'dan gelenlerdir. Bak Gürcistan'dan bugün gelenler değil. Gürcistan'dan 20 yıl, 15 yıl, 14 yıl evvel gelenlerdir. Sadece bu yıl olarak qeydiyyata düşebilir. Bu yıl olarak Azerbaycan vatandaşlığını elde edib. Bu yıl olarak Azerbaycan'da daim yaşamak hüququnu elde edib. Veyahut da onlar Özbekistan'dan tarixi vətənlərinə qayıdan Azərbaycanlılardır. Qazaxıstandan tarixi vətənlərinə qayıdan Azərbaycanlılardır. Rusiya Federasiyasından tarixi vətənlərinə qayıdan Azərbaycanlılardır. İrandan ailə birləşməsi ilə bağlı gələn Azərbaycanlılardır. Bunlar əcnəbilər deyil. Onlar başqa xalqlara mənsub olan şəxslər deyil. Təhlükəsiz yaşamağına, Azərbaycanda kiminsə təhlükəsiz yaşamağına təminatı yoxdur. Belə bir vəziyyətdə təbii ki, istənilən şəxs xaricə gedib status ala bilər. Və bir gün Azərbaycandan gedənlər daha çox təbii ki, bütün bunlara baxmayaraq, Azərbaycandan xaricə gedənlər bu hüquqlarını bilmirlər. Özlərini necə təqdim etmək lazımdır, hətta onu bilmirlər. Və Azərbaycandan gedənlərin çox böyük əksəriyyəti iqtisadi miqrantlardır. Bu il Azərbaycandan bu gün əgər az qala 3 milyona yaxın Rusiya Federasiyasından miqrant varsa, əksəriyyət iqtisadi miqrantlardır. Bu gün hətta Almaniyaya Rusiya Federasiyasından sonra ən böyük gələn miqrant kütləsi Almaniyaya gəlir. Onların da böyük əksəriyyəti iqtisadi miqrantlardır. Almaniyaya gələn miqrantların təxminən 80%-i negativ cavab alır. Pozitiv ala bilmir. Yəni qaçqın statusu müraciət etsə də qaçqın statusu ala bilmir. 20%, 10%, 15%-i qaçqın statusu ala bilir. Qalanlar hamısı iqtisadi miqrant hesab olunur ya ölkə qaytarılır. Bu ondan irəli gəlmir ki, Azərbaycanda o insanların hüquq və azadlıqları pozulmayıb. Bu ondan irəli gəlir ki, bu insanlar necə müraciət etməyin qaydasını bilmirlər. Qərbə inteqrasiyası dərsə qərbin qanunlarını əzbərləməkdən ibarət deyil ki, insanlar getməlidir, gəlməlidir, vərdişlər olmalıdır, ortaq şeylər bölünməlidir. Halbuki bunların heç biri mövcud deyil bu gün. Ona görə də təbii ki, inteqrasiya prosesləri də baş vermir və ölkə vətəndaşlarının Avropaya inteqrasiyası və yaxud da Avropa vətəndaşlarının sürətli formada Azərbaycana axını mövcud deyil bu gün. Əlövsət müəllim, mən başqa bir məsələ... Qapalı ölkəyə çevirmişdir. Siz qapalı bir ölkəyə çevirmişdir dediniz. Mən fikir vermişəm ki, son illər, son 2 il ərzində Azərbaycanda ölkəni tərk etmək istəyən vətəndaşlar stop, onların ölkənin çıxışına stop qoyulduğunun barədə öyrənirlər. Bu çox maraqlı bir prosedurdur. Mən bilirəm ki, Avropada, Qərbdə, Amerika Birləşmiş Ştatlarında siz ölkəni tərk edir, ölkəyə girmək çətindir. Lakin ölkə hüdudlarını tərk edəndə heç kəsə siz hesabat vermirsiniz, hara gedirsiniz və hətta bilirəm ki, ABŞ Kongresinin bu barədə bir qanunu da olubdur ki, bu insan azadlığının pozulması da ondan soruşmaq ki, siz bundan sonra hansı ölkəyə gedəcəksiniz, bu şəxsi vətəndaşın öz hüququdur ki, o hara getdiyi barədə rəhbərliyə yaxud instansiyalara məlumat verməsin. Amma Azərbaycanda isə ölkədən çıxanda siz mütləq hansı ölkəyə gedəcəyiniz barədə məlumat verməlisiniz. Hətta sizin biletləriniz yoxlanılır və belə deyirlər, Milli Təhlükəsizlik Nazirliyi sizin pasportınıza ştamp qoymalıdır. Bu hardan gəlir? Bu təcrübə hansı ölkənin təcrübəsidir və bu ölkənin beynəlxalq təşkilatlarda qarşısında götürdüyü öhdəlikyə necə cavab verir? İstər Azərbaycan qanunvericiliyinə görə, istər Azərbaycanın qoşulduğu beynəlxalq sənədlərə görə hər bir şəxs vətəndaşı olduğu ölkəni azad sürətdə tərk etmək hüququna malikdir və bunu heç kim məhdudlaşdırmaq hüququna malik deyil. Yəni, əgər mən Almaniya Federativ Respublikasına getmək üçün viza almışamsa, sərbət sürətdə Azərbaycan Respublikasının hüdudlarını tərk edə bilərəm. Və əgər mənim Azərbaycan hökuməti qarşısında hər hansı bir öhdəliyim yoxdursa, ölkədən çıxmağımı kimsə əngəlləyə bilməz. Və heç ölkələrdə bu öhdəliyi yoxlayan da yoxdur ki, siz vergini ödəmişsiniz mi, yoxsa sizə kimisə borcunuz var mı? Amma nədənsə Azərbaycanda bu yoxlanılır. Yəni, Azərbaycanda stop qoyulması çox... Sizcə bu hansı ölkələrdən gələn bir təcrübədir? Deyək ki, Özbəkistanda... Belə bir qayda mövcuddur. Özbəkistan Respublikasının vətəndaşı ölkə ərazisini tərk edirsə, Xarici İşlər Nazirinin konsulluq idarəsi onun ölkə hüdudlarından çıxmasına mütləq icazə verməlidir.
Yani bu aslında normal bir proses değil. Bu insan hukuklarının pozulmasıdır. Bu insanların serbest vatandaş olduğu ülkenin arasını terk etme hukukunun pozulmasıdır. Bu normal bir şey değil. Ümumiyyətlə, ölkələrindən çıxmaqla bağlı yalnız məhkəmənin qərarı ilə şəxsin ölkədən çıxmaq hüququna məhdudiyyət qoyula bilər. Və bu hal mövcud deyilsə, hər bir şəxs ölkədən sərbəst surətdə hərəkət edə bilər. Ölkə hüdudlarını sərbəst surətdə tərk edə bilər. Təəssüflər olsun ki, Azərbaycanda belə deyil. Azərbaycanda ölkə vətəndaşları 3 formada saxlanılır. Bir, məhkəmənin əsaslandırılmış qərarı olduqda həmin şəxslər saxlanılırlar, saxlanıla bilər və həbs edilir, dərhal tutulub həbs edilə bilər. İkinci, həmin ölkənin vətəndaşları ölkə hüdudlarından kənara buraxılmaya bilər. Bu da qanunvardır. Üçüncü, bir hal mövcuddur ki, nə məhkəmənin qərarı var şəxsin tutulması barədə, nə məhkəmənin qərarı var şəxsin ölkədən buraxılmaması barədə, sadəcə şəxsin adı qara siyahıya salınır. Deyirlər ki, sənin adın qara siyahı da var. Heç demirlər, niyə görə? Deyirlər ki, sənin adın ölkədən, sən ölkədən buraxıla bilməzsən. Məsələn, Aynur İmranova var. İmranova neçə dəfə gəldi sərhəddən çıxmaq üçün? Deyirlər ki, sənin ölkədən buraxıla bilməzsən. Sən ölkədən gedə bilməzsən. Nə üçün? Heç kim səbəbini izah eləmir. Və yaxud da bu gün Əli Kərimliyə deyirlər ki, sənə o vətəndaşlıq pasportu verilə bilməz. Nə üçün? Cavabı da yoxdur. Yəni, bu kimi insanların sayı Azərbaycanda kifayət qədərdir. Və çox təəssüflər olsun ki, nə qədər ki, bu kimi insanlar bu başlarına gələn hadisələri kifayət qədər ictimailəşdirə bilmirlər, bu cür problemlərin, bu proseslərə sayı artmaqda davam edəcək. Ləfzət müəllim, və son sual, biz Azərbaycandan mühacirət və onun səbəbləri barədə danışırdıq. Mən bilirəm ki, siz özünüz indi hal-hazırda Almaniyadasınız, Köln şəhərində yaşayırsınız. Siz özünüz, görürəm ki, ailə özünüzdə gəldi. Mən ailəliyinizdə Almaniyada yaşayırsınız. Mən bilmək istəyirəm ki, siz hansı səbəbdən Azərbaycana mühacirət etdiniz? Sizin səbəbiniz nə idi? 1994-cü ildə aprel ayında mənə informasiya daxil oldu ki, qeyri hökumət təşkilatlarının rəhbərlərinin tutulması ilə bağlı tədbirlər həyata keçirildi. Daha doğrusu mənə tanıdığım Milli Təhlükəsizlik Nazirində çalışan keçmiş Daxili İşlər Nazirinin əməkdaşı ilə təsadüfən rastlaşdım. Dəniz qırağında, bulvarda rastlaşdıq. O mənə dedi ki, bir sıra qeyri hökumət təşkilatlarının rəhbərlərinin məsuliyyətə cəlb olunması ilə bağlı bizim nazir prokurorluğa məktub göndərib və onların arasında sənin də adın var, səni bu yaxınlarda həbs gözləyir. Yaxşı olar ki, prezidentə kimsə sizin ailədən çıxsın və ona desin ki, bəs bu məsələnin qarşısını alsınlar. Mən dedim ki, mən çox gülməli gəldim və mən dedim ki, belə bir şey ola bilməz. Amma sonra, yəni bunu mən ilk dəfə sizə deyirəm, səhv eləmirəmsə. Sonra dedim ki, sonra nəsə bu məsələdən bir az keçəndən sonra 18-i mənə zəng gəldi yenə də və mənə bildirdilər ki, sizin ölkədən çıxmağınıza məhdudiyyət qoyulması ilə bağlı informasiya gəlib. Mən dedim ki, özə idmana getmişdim, futbol oynayırdım. Dedim, mənim ölkədən çıxmağa nə qədər vaxtım var? Dedilər ki, biz 3 saat müddəti uzada bilərik. O, mənə informasiyanı verən şəxs mənim vaxtı ilə polisə götürdüyüm bir şəxs idi. Siz əvvəl polisdə işləmişsiniz, bəli. Mən əvvəllər Daxili İşlər Nazirliyində işləmişəm, mən uzun müddətlər Daxili İşlər Nazirliyində işləmişəm. Dedim, məlumat üçün çox zor, mən çalışaram 3 saat ərzində ölkəni tərk etdim və eləliklə ölkəni tərk etdim, ən yaxın məsafə hesabladım. Qusar və Qusardan gecə saat 2-nin yarısında yoxsa necə idi? Xudatdan Azərbaycan Respublikasının sərhədlərini tərk etdim və Moskviya, oradan da Almaniyaya gəldim. Çox sağ olun, siz bu hekayələ bizlə bölüşdüyünüz üçün başınıza gələnlərlə bu sadəcə olaraq eyni zamanda bir şəxsin misalında ümumi mənzərəni də təsəvvür etməyə imkan verir ki, Azərbaycanda həqiqətən də bu cür təhsilli və peşəkarların ölkəni, ölkə hüdudlarını tərk etmək məcburiyyətində qalmasına dair. Bizimlə xəttə Almaniyadan Azərbaycan Miqrasiya Mərkəzinin keçmiş rəhbəri Əlifsət Əliyevidir. Təşəkkür edirəm sizə, Əlifsət müəllim. Çox sağ olun, Sevinç xanım. Çox xoş oldu.
Növbəti müsahibimiz isə İsveçrədəndir. Və deməliyim ki, onun əslində Azərbaycanı tərk etməsi heç kəsi təəccübləndirmədi və bəlkə də çoxları bunu qanuna uyğunluq hesab etdilər. Azərbaycanda 23 ay həbsdə yatmış Rauf Mirqədirov, əgər beyin axını deyilən bir şey varsa, heç şübhəsiz ki, onun klassik bir nümunəsi sayıla bilər. Hər vaxtınız xeyr, Rauf müəllim. Hər vaxtınız xeyr. Rauf müəllim, əvvəla sizi sağ, salamat, azadlıqda görmək bizim üçün çox xoşdur, çünki doğrusu 23 ay siz bizi nigaran saxladınız. Mənim də köhnə həmkarlarla, dostlarla, həmkarlarla bizə gəlməyə, danışmağa, heç olmasa Skype vasitəsində danışmağa amma çox şadım. İnisiativ almağa çox şadım. Rauf müəllim, siz 23 ay həbsdə oldunuz və səhv etmirsə ancaq bir dəfə həbsdən buraxıldınız və bu da atanızın rəhmətə getməsi ilə bağlı idi. Daha sonra həbsə çıxdınız, Azərbaycanı tərk etdiniz. Bilirsiniz, əslində, mənim Azərbaycanda qalmağım üçün imkan qalmadı. İmkan qalmadı. Siz bilirsiniz, bəli, mənə azadlığa bıraxdılar, ancaq üstümdə dövlətə xəyanət tamı qalıb. Yəni ki, mən məhkum olunmuş insanam, bir tərəfdən dövlətə xəyanət tam edilən adamın azadlığa bıraxılması, bu cür bıraxılması bir qədər təəccüblü gələ bilər, amma görünür, hər şeyin mənim həddi var və bıraxdılar azadlığı, amma həmin o ittihamı qaldı. İttiham qaldı. Yəni, mən bir çox ittihamlara hazır idim, ümumiyyətlə Azərbaycan şəraitində öz üzərimi götürməyə dinirəm, amma hər halda o ittihamlarla qarşılaşmağa hazır idim. Ancaq dövlətə xəyanət ittihamı bir çox qədər ağır ittihamdır. Özdəki ermənilərin xeyrinə şübhənaşla məşğul olmaq ittihamı çox ağır ittihamdır. Bu qaldı. Və bildiyiniz kimi Azərbaycanda ümumiyyətlə, hadisələrin inkişafını proqnozlaşdırmaq çox çətin məsələdir. Əslində qalsa, siyasi məhbus adlandırmış kateqoriyaya qarşı, ümumiyyətlə, siyasi aktiv insanlara qarşı, ictimai aktiv insanlara qarşı münasibət çox bir sıra hallarda siyasi konjunkturaya bağlıdır və bugün yumşalamalar baş verə bilər, sabah yenidə repressiyalar başlaya bilər, kəskinləşmə baş verə bilər, yenidə tuta bilərlər, istənilən bəhanə ilə tuta bilərlər və mən bildiyiniz kimi 5 il sınav müddətim də var. Üstünə bu müddətdə üstünə gələcək və kifayət qədər qeyri-müəyyən və təhlükəli bir situasiyadır. Bu bir tərəfi idi. Digər tərəfi bildiyiniz kimi mən həbs edilənden sonra vəziyyət kifayət qədər gərgin idi və ailəm də xaricdə siyasisini acaq almaq məcburiyyətində qaldı. Yəni, belə bir şəraitdə mənim Azərbaycanda sadəcə qalıb işləməyin imkanları çox məhdud idi. Məhdud idi bu. Məhdudiyyətin peşəkar tərəfi də var idi. O haqda yəqin sonra danışaq. Rauf müəllim, bizim bugünkü mövzumuz Azərbaycanın beyin axınıdır və belə beyinlərdən biri də gəni hal-hazırda Azərbaycanda olmayan, amma peşəkarlardan biri ki, Azərbaycan bir dövlət olaraq, bir ölkə olaraq bu peşəkarın verə biləcəyi o istedaddan bəhrələnə bilərdi, xeyrini görə bilərdi və xeyrini görürdü də illər uzunu. Mən xatırlaram ki, siz olmuşsunuz, mən xatırlaram ki, uzun illər siz Zirkla qəzətində işləmişsiniz və Zirkla qəzəti də bugün yoxdur. Amma Zirkla qəzəti hər bir Azərbaycanlının, hər halda rus dilli Azərbaycanlının fəxr etdiyi, qürur etdiyi bir, qürur keçirdiyi bir mətbuat orqanıydı ki, mən xatırlaram ki, biz Azərbaycandan kənara çıxanda keçmiş Sovet ölkələri arasında biz fəxrlə bu qəzəti stolusuna qoyub deyə bilirdi ki, bu Azərbaycanda çap olunan qəzəti, yəni müstəqil fikir, müstəqil rəy, əlbəttə ki, müstəqillik özü də nisbi anlayışdır. Amma bu baxımdan siz bunu bilsəz də, bilməsəz də, qəbul etsəz də, etməsəz də, siz də belə bir beyin hesab olunursunuz ki, Azərbaycanı tərk etdi. Nə deməkdir sizcə bu Azərbaycan üçün? Bilirsiniz, yəni ki, yəqin bu mənim peşəmlə əlaqədar bir şeydir. Yəni ki, mən peşə, yəni ki, jurnalist peşəsi elədir ki, indiki informasiya mübadiləsi dövründə, qlobal informasiya mübadiləsi dövründə məkan o qədər də ciddi rol oynamır. Yəni ki, bildiyiniz kimi, mən bir müddət Türkiyədə yaşadım ümumiyyətlə, 4 il müddətində Türkiyədə yaşadım, Türkiyədə
yani ki gazete Türkiye'de təmsil edirdim. Azərbaycanda yaşayan bir çox dost, tanışlarım, yoldaşlarım, hətta həmkarlarım mənim ölkədən çıxdığımdan xəbərləri yox idi. Çünki hər gün gazetdə mənim məsələlərim çıxırdı. Prinsipçə ölkədə baş verən hadisələrdə reaksiya olurdu, iqtisadi, siyasi və s. Eyni zamanda xarici siyasətlə bağlı bildiyiniz kimi çox yazırdım. Yəni, mən düşünürəm ki, publik insanların, jurnalistlərin və s. ölkədən çıxışı yəni ki, klasik beyin axını nümunəsi ola nümunəsi kimi göstərilə bilməz. Biz xaricdə ola-ola da ölkənin daxili həyatına biz töhfələrimizi verə bilərik bir düşünən insanlar kimi. İctimai həyatına töhfələrimizi verə bilərik. Amma sözü ki, daha yaxşı olardı ki, biz orada yaşayıb o töhfələri verə bilək. Töhfələri verə bilək. Birbaşa ünsiyyətimiz olsun həm siyasi elitə ilə, həm ictimai elitə ilə, həm ümumiyyətlə, cəmiyyətlə, insanlarla, adi insanlarla. Sözsüz ki, xaricdə mühacir həyatı yaşayıb fikirlərini söyləmək bir qədər həm mənəvi baxımdan, həm ilk növbədə mənəvi baxımdan bir qədər çətindir, problemlər yaradır. Bu sözsüz. Azərbaycanın mühacir... Bəli, buyurun. Özür istəyirəm, Azərbaycanın həm mühacir ədəbiyyatı da olub, həm mühacir mətbuatı da olub. Biz hələ bir əsr əvvəl xatırlasaq, Azərbaycanın xalq cümhuriyyətinin öndərləri də ölkəni tərk etməli olublar və onlar həyatının qalan hissəsini Azərbaycan ölkələrinin kənarda yaşayıblar. Amma bununla belə bu onları Azərbaycanın xeyrinə məqalələr yazmaq, işlər görmək, çıxışlar etmək, iş görməməkdə heç bir mane olmayıbdır. Amma digər tərəfdən, yəni sizin də qeyd etdiyiniz kimi, bütün bu, amma Azərbaycanda o zaman inqilab olmuşdu. Oktyabr sosialist inqilabı. Ona görə Azərbaycanda bütün dövlət quruluşu dəyişmişdi. Ona görə də bu insanlar vətəni tərk etmək məcburiyyətində qalmışlar. Azərbaycanda indi inqilab olmayıb da Azərbaycanda müharibə getmir. Yəni biz nə müharibə, nə sülh şəraitində nə baş verir? Nəyə görə beyinlər tərk edir Azərbaycanı? Siz necə bilirsiniz? Bilirsiniz, mən vizanı almaq üçün, Şengen vizası almaq üçün Tiblisə getdim. Tiblisə getdim və məni Tiblisdə yaşayan, sizin də yaxşıdanınız, mən də yaxşıdandım, mən adını nisiyası çəkməyəcək, ictimai fəallardan biri qarşıladı, həmin vizanı test almağıma və s. kömək göstərdi. Sonra məlum oldu ki, soruşanda ki, neymişdən burada yaşayıram və s. Məlum oldu ki, bir qrup Azərbaycanlı ictimai siyasi xadim, İctimai xalqsa Gürcistanda Tiblisdə yaşayır. Sözsüz ki, problemin mövcudluğu özü çox ağırlı bir məsələdir. Yəni, çox maraqlı məhz Gürcistan, yəni keçən əsrdə də Azərbaycanın bütün siyasi həyatının mərkəzi paytaxtı Gürcistan olubdur. Və yenə də Gürcistan bizdən bir addım irəlidədir. Bu ağırlı bir şeydir, ağırlı bir hadisədir ki, yəni ki, söhbət hansısa, misal, Avropa ölkəsindən misal getmir, Türkiyədən getmir və s. Söhbət ondan gedir ki, bizim kimi addımlığımızda Azərbaycan mühacirlər koloniyası fırsatı yaranır. Bu, özü çox ağırlı bir şey. Bu, daha çox siyasi proseslərdən bağlıdır. Və bu siyasi prosesləri, Sevinç xanım, siz məndən daha yaxşı bilirsiniz. Nə baş verir? Çünki mənə nasıl 23 ay həbsdə olmuşam. Nələr baş verdiyini çıxandan sonra bildim ki, Azərbaycandan çox böyük mühacir ordusu yaranıb. Mənim həbsdə olduğum bir dövrdə ictimai fəallarının bir çox səsi, siyasi fəallarının bir çox səsi Azərbaycanı tərk edir. Həmkarlarının bir səsi Azərbaycanı tərk edir. Nəyilə bir qazetdə çalışanların bir səsi ölkəni tərk ediblər, cəsuru deyə bilərəm, idraki deyə bilərəm və s. Müxtəlif səbəblərdən, amma hamısı bu ya digər siyasi proseslərlə bağlı tərk ediblər. Bu, özü-özlüyündə ağrılıdır. Ağrılı bir şeydir, bunun sözsüz biz fəsadlarını görəcək. Yəni ki... Nasıl fəsadlarını? Sizcə bunun fəsadları nədir? Məsələn, bu fəsadlardan biri bugün ümumiyyətlə Zirkal qəzetinin olmamasıdır və Rauf Mirqadirov kimi yazarın Azərbaycanda olmamasıdır. Başqa hansı fəsadları bir cəmiyyət olaraq? Bu keçici deyil, nəsə dəyişəcək. Problem ondan ibarətdir ki, 20-ci əsrin əvvəllərində siz dediniz ki, inqilabdan sonraki kimi Azərbaycanda mühacir düşüncə meydana çıxır. Siyasi düşüncə, ictimai düşüncə meydana çıxır, mühacir
İctimai içinde. Yani ülke dahilinde özünü reallaştıra bilmeyen insanlar ordusu meydana çıkıyor. Bu faciadır. Bu İctimai fikrin Azerbaycan'dan yok kenardan eşidilmesi, yalnız ülke hududlarını terk edenden sonra insanların öz fikirlerini söyleyebilmesi, Azerbaycan xeyrini danışabilmesi, İctimai fikir merkezinin yer değişmesi. Yer değişmesi prosesi baş verir. Bu özünde ülkenin dahilinde kasıblık yaradır. İctimai fikir kasıblığı yaradır. Diskursiya kasıblığı yaradır. Bu ülkenin ülke dahilinden pluralizm ocaklarını azaldır. Sözsüz ki siz mənə yaxşı tanıyırsınız. Vəzir qazetin kifayət qədər biz inqilabçılar deyildik. Biz müəyyən demokratik dəyərlərə malik insanlar idik və bu qazeti bıraxırdıq. Biz barikadalara çıxıb vuruşmaq arzusunda olan insanlar deyildi. Biz sadəcə o müəyyən dəyərləri müdafiə edirdik. Sözsüz ki, bizim özümüzün onsuz da ölkədə yaşadığı üçün müəyyən daxili cenzuramız var idi. Daxili cenzuramız. Hətta bu daxili cenzura çərçivəsində bu qazet mövcud ola bilmədi. Qala bilmədi. Mənim arxada Rauf Mirqadirov İsveçirdə necə yaşayır? Necədir mühəllə həyatı? Hələ ki, mən deyə bilmərəm ki, bu mühacir həyatıdır, çünki mənim heç bir statusum yoxdur, mən öz ailəmlə birlikdəyəm. Ancaq bu yaxınlarda artıq status üçün müraciət etmək yəqin ki, məcburiyyətində olacaq. Mən Marxov, qiymətlə necədir? Siz dili bilirsinizmi? Hansı dildə danışırsınız? Mən problemim də ondan ibarətdir ki, mən demək olar ki, xarici dil, problemim çox ciddi xarici dil problemim var. Bəs İsveçrə bizim Rauf Mirqadirovun qeydinə qalır mı, qayğısını çəkir mi, qayğı görürsünüz mü, ehtiyaclarınızı izlənir mi? Hələlik mən heç bir məsələ ilə müraciət etməmişəm və müraciət etmək fikrindəyim, yəni statusla bağlı və s. müraciət etmək fikrindəyim. Beynəlxalq təşkilatlara gəldikdə isə jurnalist təşkilatlarına və s. onlar eyni zamanda hüquq müdafiə təşkilatları, onlar hər halda bacardıqlar kömək etməyə çalışırlar və hamısının minnətdarlığını bildir. Ailəniz yanınızdadır mı? Mən həmin ailəmin yaşadığı evdən sizinlə danışıram. Bu evdə yaşadılar, mən onların yanına gəlmişim. Mən xatırlarım ki, siz həbsdə olanda ananızın çox təsirli bir məktubu var idi və həqiqətən mən indi də o məktubu xatırlayanda qəhər boğur ki, mən ölkə üçün, vətən üçün qeyrətli bir oğul böyütmüşəm. Haradadır bugün ananız və... Anam Bakıdadır. Bir sizinlə danışmamışdan qabaqla ilə söhbət etdim. Səhhətində problemlər var. Bu bir tərəfdən yaşla bağlıdır. Yəqin ki, artıq kifayət qədər yaşlı insandır. Digər tərəfdən həmin o 23 ayın ağrısı ilə bağlıdır, stresi ilə bağlıdır. Sözsüz ki, o 23 ayda mən anamı deyərdim ki, tamamilə başqa bir insan kimi tanıdım, tanımadığım bir rəhbiqə xanımı tanıdım. Necə? Çünki, bilirsiniz, mənim anam heç vaxt publik insan olmayıb, ictimai fəal insan olmayıb. Həmişə, yəni ki, işləyib, çalışıb, hətta kifayət qədər yüksək vəzifələrdə də işləyib, çalışıb, amma heç vaxt publik insan olmayıb. Və publik insan olmaq haqqında heç vaxt düşünməyib də. İddia olmayıb. Heç iddiası da olmayıb. Yəni ki, öz işini görən mütəxəssis olub əslində qalsa, həmişə yaxşı mütəxəssis kimi qiymətləndirilib və s. Və belə bir iddiası və çıxandan sonra mən gördüm ki, o mənim bütün həmkarlarımın sevimlisinə çevirdim. Mən bir qədər təəccübləndirdi. Yeni bir tərəfini anamını tanıdım. Bu, ana ürəkdir, övladını xilas etmək və həqiqətən də tamamilə yanlış günahlara görə yanlış ittihamlarla həbs olmuş oğluna azadlığa çıxarmaq üçün. Rauf mənim, çox xoş oldu bugün sizinlə söhbət etmək və həmişə azadlıqda və ümid edirəm ki, biz xaricdə, istər Azərbaycanda, istər İsveçirə, istər dünyanın hər arasında olsun, Azərbaycanı tərk edən azərbaycanlılar heç də ölkəni tərk etmirlər və mən əminəm ki, belə şəxsiyyətlərdən biri də Rauf Mirqadirovdur. Sizə işlərinizdə uğurlar. Çox sağ olun, təşəkkür edirəm. Sizə də uğurlar.
Bugün biz xarici pənah gətirmiş iki soydaşımızın həyat hekayəsini tanış olduq. Əslində, talihlər müxtəlif ola bilər. Lakin bizim hamımızı birləşdirən bir keyfiyyət vətənimizin Azərbaycan olmasıdır. Mən çox istərdim ki, bugünkü söhbəti, verici mənim biraz əvvəl gətirdiyim rəqəmi, bu ilin yalnız 9 ay ərzində 2540 ailənin Azərbaycanı tərk edib qaçqın status üçün müraciət etməsi barədə hamımız düşünək. Bəlkə artıq həyəcan təbili çalmaq vaxtı yetişib. Axı, söhbət kəmiyyətdə yox, keyfiyyətdədir. Nə etmək lazımdır ki, beyin axını, Azərbaycanın beyinləri ölkəni tərk etməsinlər? Bu barədə hər birimiz düşünməliyik. Ona görə ki, beyin axından zərər çəkən və itirən hər birimizik. Salamat qalın.